Salam, hər vaxtınız xeyir olsun, əziz bu videonu izləyənlər. Necə ki, biz hər gün saat 6-dan 8-ə Xəzər FM-də, Xəzərin sahilində şəxsi mağazalar şəbəkəsi ilə bağlı bax danışırıq. Bugün də gəlmişik, Babək prospektində 18 filialdan əsasındayıq, yəni baş ofisindəyik və kimlə gəlmişəm? Salih Usta ilə bərabər gəlmişik. Bəli, salamlayıram mən də hər kəsi. Bəli, biz radioda dediyimiz kimi 18 dənə filialı, birdən desəsiz ki, göstərin görə 18-ində o Rəcəb Vedik məsələsi var idi, balıq növləri insan. Desəsiz ki, göstərin görə 18-də, amma 18-ində sizə söz verirəm ki, göstərəcəm, amma mən sizə ən böyük olan mərkəzi filialı, Babək prospektində yerləşən şəxsi mağazaların ən başında gedən, ən çox malı olan, ən çox ehtiyat hissəsi olan filialımızı sizə göstərirəm və Ramanla birlikdə, baxaq görə göstərirəm, yox, baxaq görə hansı avtomobillərə var, bəlkə mənim bir dənə 07-dim var, desəm ki, Həsar üstə deyirdin, orada ehtiyat hissəsi var, niyə yoxdur bəs orada, baxaq görə hansı avtomobillərə var. Vaz 2107-di bu arada deyim, bir də içəri daxil olanda, sağdan başlayaq da, necə ki, bax, daxil olanda, sağdan, gəlsin indi qardaşlar, bax, sağdan, Nissan. Salih Usta, Honda, yəni Yapon istehsallı avtomobillərin ehtiyat hissələri, bax, burada hətta sinifləşdirilib, bax, bir dənə göstər zəhmət olunsa, Honda. Burada Yapon ehtiyat hissələrindən Honda, Mazda, Subaru, Nissan, Mitsubishi, ondan sonra Toyota, Lexus, Infiniti bölməsi məhz buradadır. Salamlayıq, qardaş, sizə də. Necəsiniz? İşlər necədir? Bax, elə yaxınlaşaq, sizə Nissandır da. Nissan. Nissan ehtiyat hissələri, yəqin ki, yəni müraciət edəndə sizə müraciət edirlər. Bizə də bəli digər əməkdaşlardan müraciət olunur. Müraciət olunur. Adətən ən çox hansı, belə deyim, detallar lazım olur sürücülərə, yoxsa elə ümumidir? Ümumidir. Yəni kimə nə lazımdır da? Bəli, bəli, kimə nə lazım olur. Yəni motordur, xaraba ehtiyacılərdir. Hamısına bəli lazım olur, ehtiyac olur. Nə gözəl. Sayı üstə, yəqin ki, görürsünüz, bax, burada bütün hamısı, yəni sistemləşdirilib. Bəli, bəli, texniki pasportdan yaxınlaşır, deyir müştəri ki, ta ki, mənə avtomobilin bu detalı lazımdır, baxılır və ona orijinalı, sonra firma, bütün bunların hamısı təklif edilir. İndi müştəri büdcəsinə uyğun özü seçim edir, yəni bu məcburi deyil, yəni belə deyim, rahat şəkildə yaxınlaşırlar, alırlar, bax, burada müxtəlif, indi bu mağazada bu detallar ki, var. Saçsa bir bu boyda da ambarı var. Yəni gedib oradan da, yəni ambardan da gətirmək mümkündür. Ən azından baxaq görək hansı avtomobillərə zadav var. Bax deyir ya kredit şöbəsi. Bax kredit şöbəsi bax burdadır. Müştəri tutaq kimi yaxınlaşır bura kredit şöbəsinə. Burada bəli şəxsiyyət vəsiqəsi ilə və yaxud da indi kredit kartlarının elədir ki, kassada özü kredit kartla o taksitlərə böldürə bilir. Amma burada isə kredit şərtləri var burdadır. Hətta yəni kamerası da var ki, müştərinin öz istəyi ilə onun üzü çəkilir və belə deyək də, kredit formasına salınır, aylıq da müəyyən məbləğə, indi öz istəyindən asılı dediyim kimi o da və alacağı məhsullardan. Salih Usta, bax, bura Mercedes bölməsi, bax, göstər buranın zəhmət olmasa. Burada, bəli, burada Mercedes-ə nə, amma böyük yer veriblər. Mercedes-ə nə deyəcək, biz həmişə öndəyik də görsən, ən böyük bölmə bizimdir. Bəli, gəl, yaxınlaşaq indigərlərinə, zəhmət olmasa. Bax, bura Amerikan, yəni GM-lə, Ford, Jeep, Chevrolet, salam beləkim. Burada da bunlar da Salih Usta. Deyirəm, patpres də var aramal, ön alın şüşəsi də var görsən. Ön alın şüşəsi. Bunlar orijinal deyil, sən hansı bir firma malı deyilir. O arxadır da deyəsən, hə, bildiyim qədərini. Yox, bu öndür. Öndür o? Babaqdakı öndür onu deyirəm. O bir dənə baxsın Salih Usta. Öndür Salih Usta, düz isə. Öndür. Öndür, gözəl. Gəl, bax, burada Audi-di, Porsche-di, Chevrolet, bəli, bəli. Bax, burada Audi-di, Porsche-di, Volkswagen-di, Salih Usta, Land Rover bölməsi. Burada da Land Rover. Ən əsas... Axırda orada mənim şəkilimi çəkirsən, şahsin qabağında. Ən əsas, Salih Usta, bax. O, burada da BMW bölməsi. BMW bölməsi, deyək. Aha. Ondan sonra da keçib, bura nədir? Bura Kia, Hyundai, yəni Hyundai bölməsi, Kore avtomobillərinin. Bəli. Aha. Gördünüz yəqin ki. Gördük, bəli. O BSG akkumulyatorlar ki, deyir, sayısa bax, həmin o BSG akkumulyatorlar bunlardır. Bəli, bunlardır. Bunlar 90-lıqdır, dayan görmək, 100-lükdür. Bu Türkiyə istehsalıdır. 100-lük, özdə çərçin tutumu bilsə neçə deyir, amma 830. Akkumulyatorda əsas birisi nədir? Bax, bu 830 var, bunun çərçin tutumudur, bax, o şərtdir. Sayısa bu Türkiyə istehsalıdır. Türkiyə istehsalı olmalıdır. Bəli, BSG Türkiyə istehsalı. Gəl, bax, burada da həmin o BSG akkumulyatorların dediyiniz kimi müxtəlif ölçülərdə, yəni var, bu 60-lıqdır, bu 60-lıqdır, sonra... 6 ay faizsiz kredi. Bəli, 6 ay faizsiz kredi mümkündür, bəli, burada var.
təkərlərə bax. Sağ ol, bu 89 manata deyirəm ha, təkərlər. 139 manatdan düşüb 89 manata. Bəli. Bəli, bax bunun ölçüsü də var yəqin ki, üstündə var. Üstündə bax, ən çox lazım olan bilirsən nədir? Bax 215 65 16. Bax bunlar ən çox lazım olan amal bilirsən 215 65 16-da. Bax görsən, bu ən çox lazım olan təkərlərdəndir. O da 119 manat. 119 manat, bəli. Bunun da ölçüsü, salisu var idi bunun da ölçüsü. Üzərində bu dana 195 55 16 15. 195 55 16. 15 15'dir. 15'dir üzr istəyirəm. Bax 109 manata salisu. Bax 109 109 manatadır bu təkərlər. Bunun da ölçüsü 225 55 16'dır. Aha, bəli. Aha, ondan sonra keçək. Keçək nələr var? Akkumulyatorlar, burada başqa akkumulyator da var. Rəngləri ilə. Bəli, bəli. Burada fərqli akkumulyatorlar var. Bu da BSG-dir, sağ üstə. Bu da eyni ilə, bu da BSG-dir. Bu da müxtəlif, yəni ölçülərdədir də. 129 manat, 139 manat, 159 manat, 59, 179, 219, 229. Qar təkərlərini var mı? Görürsən qar təkərlərini. Bax qar təkəri bax belə olur. Qar da deyir. Bu bunu Avropada da bunu 4 mövsüm kimi də sürürlər. Bax bax belə bunu 4 mövsüm kimi sürürlər. İndi gəl baxaq görək həqiqətən də 4 mövsümün üzərində işarəsi var yoxsa yox. Hal-hazırda qarı görürəm. Bax birini mən görürəm. Bax bu bəli bu qardır. Amma digərlərini görmə. Hə, hə, çevirirəm albumu bir az yuxarı. Ay, biraz da. Hə, bax belə qoy. Bax gördün günəş. Gördüyün, bax, ona görə də deyirəm ki, bunu həm yayda da sürmək olur, həm də qışda sürmək olur. Yəni 4 mövsüm təkər demək olar buna. Bu da var, sadəcə bu işarədə. Bu qardır. Bu qardır. Bəli, o da qardır. Bir dənə xoşuma gəlməyən nə xüsusiyyətləri var? Biraz naxışları o qədər də uğurlu deyil, qış təkəri, yəni 4 fəsil təkərləri. Bizdə biraz uğurlu deyil, amma bilirsən ki, Avropada da əsas güvənliyə üstünlük verirlər. Amma bizdə bə təhlükəsizliyə üstünlük verirlər. Bunun iş qaydası nədirsə, ona üstünlük verirlər ki, bu yağışda necə lazımdır getsin, qarda necə lazımdır getsin. Amma bizdə Azərbaycanda təkər seçimində mənim bir dostum var, nəyə diqqət edir, amma bilirsən, bax yan tərəfində bax burasını görsən, bax izli-izli olanın təkərləri almır. Niyə? Çünki qaraldanda bu əl vermir. Bax, abaysa qaraldanda. Hansı bu nə üçündür? Təhlükəsizlik. Bax burada tutaq ki aldıq məhsulları. İndi burada da təbii avtomobil baxımları, məsələn ətirlər, salisa, daha sonra bax burada ətir, aksesuarlar, bəli, bax burada məsələn ayaqaltılar, salisa, bax gəl göstərim. Ayaqaltılar, sonra boyunluqlar, sonra əslində almaq istəyirdim, almadım. Sənə görə almıram ki, alan kimi əlimdən alırsan. Sonra bax burada müxtəlif belə deyim də, avtomobillərin işə salınması üçün, yəni bənd deyir də, o ustalar və sürücülər primiska deyir, biz bənd deyirik. Bu nədir o? Azərbaycan variantıdır. Azərbaycan variantıdır, bəli. Avtomobilin təhlükəsizlik kəməri. Məsələn, burada lampalar var müxtəlif ölçüdə Zahilüsta. Daha sonra, bax, burada da lampalar var. Gəl indi Zahilüsta, bax, tutaq ki, bax, orada məsələn şüşə fırçaları var Zahilüsta. Gördüm, bəli, şüşəsilən fırçaları müxtəlif ölçülərdə. Bu da belə. Bu ətirlərdir. Ən əsası sarısı da. Tutaq ki, burada səbəti doldurdum. Yaxınlaşsam, burada kassalar var. Bu, kassa 1, kassa 2, kassa 3. Burada yəqin ki, kartla da alış-veriş eləmək olurdu, elə deyilmi? Salam, belə ikim, xoş gördük. Bir də zəhmət olursa yaxın gəlin. Burada kartla eləmək olurdu, yəni mümkün. Bəli, kartla bütün terminallarla, yəni vasitələrlə hamısından. Bəs kredit kartlarla olur da? Bəli, 6 ay taksit, bizdə 6-12. Yox, 3-6 aydır. 3-6 ay. Bəli. 3-6 ay mümkündür. Bəli. Nə gözəl Salihusta. Bax, ən gözəli bax budur Salihusta və dediyimiz kimi məsələn bütün məhsullar da var. Şəssidə yoxdur da. Elə deyim. Yoxdur. Mən sənə niyə mərkəzi filiala gətirmişəm? Çünki burada Əli At nə ehtiyac istəyirsən? Bax bu göstərdiyimiz, sadaladığımız avtomobillər üzrə demək olar ən çox ehtiyac hissəsi məhz bu mərkəzi filialımızda yerləşir. Belə. Bəli, sadəcə onu da qeyd edim ki, şəxsi mağazalar şəbəkəsi səhər saat 9-dan axşam saat 7-yə qədər, 19:00-a qədər fəaliyyət göstərir. İndi üzü yaya doğru bilmirik, indi nə kimi dəyişikliklər olacaq. Ola bilər iş saatında dəyişiklik ola bilər. Biraz daha da, yəni 8-ə qədər çəkə bilərlər. İndi o tam hələ bəlli deyil. İndi bu barədə də biz efirdə məlumat veririk dinləyicilərimizə və bizi izləyənlərə. Həmçinin də siz də. Mənim sözüm bu qədər, sağ olsun. Yəni buranı bu gün bütöv gəzsək də səhərə qədər bəs eləmir. Bəs eləmir. Çünki üstdə, yuxarıda neçənci mərtəbələr var. Bilirsiniz, orada da məhz ehtiyat hissələridir. Özün də bilirsən, Raval. Bütün
ehtiyat hissələri burada yerləşir, mərkəzi filialda yerləşir. Çünki mənə ən tapılmayan, Azərbaycanda tapa bilmədiyim ehtiyat hissəsini məhz gəlib burada şəxsinin mərkəzi filialından əldə edirəm, özdə cibimə uyğun qiymətə. Belə, söndürsə bir dənə də bir şey deyim.